Əzəslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzində Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş vətən övladlarını tanıtmaq məqsədi ilə Şəhidlər Ölməz, Vətən Bölünməz adlı tədbirlər silsiləsindən Tovuz döyüşlərində şəhidlik zirvəsini ucalan Mayor Namiq Əhmədovun xatirəsi anılıb. Tədbirdə Əzəslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin əməkdaşları, şəhidin ailə üzvləri, döyüş yoldaşları, ictimaiyyət nümayəndələri və digər qonaqlar iştirak ediblər. Şəhid Mayor Namiq Əhmədovun xatirəsinə həsr edilmiş video çarx nümayiş olunub. Şəhid zabitin şərəfli döyüş yolu haqqında məlumat verilib.